Muzaffer Emiroğlu tarafından Rünas vəsikası vererek beni işle təmin edildiğine göre 6200 manat məbləğində məndən pul aldı ki, sağ ev növbəsinə yazacağım. Cənab Prezidentdən, Cənab Nazirdən səni qeydiyyata aldırıb sənə ev verdirəcəm. Kanalımıza Bərdə rayon sakini Sahil İbrahimov müraciət edərək bildirir ki, həm yerlisi Əmrah Mülkədarov ona jurnalist vəsiqəsi verərək tezliklə işə düzəldəcəyini, hətta onu ev növbəsinə yazacağını deyib. Əvəzində isə 6000 manat pul alıb. Sahil deyir ki, işin alınmayacağını, vədlərin boş olduğunu gördükdən sonra pulunu geri tələb edib və cavab olaraq odlu silahla hücuma məruz qalıb. Şikayetçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə və Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək bu barədə tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayetçinin öz dilindən eşidək. Bərdal Ayoğlu, Şöpü Qran kənd sakini, Mülkədar Əmrov tərəfindən jurnalist vəsiqəsi verərək məni işlə təmin edəcəyinə görə 6200 manat məbləğində məndən pul aldı ki, sağ ev növbəsinə yığacağım. Cənab Prezidentdən, Cənab Nazirdən səni qeydiyyata aldırıb sənə ev verdirəcəm. Və yanvar ayın 1-dən sənə 860 manat maaşla təmin etmək üçün sənə maaş, əmək haqqlaşdırıb, kitab çatdırıb maaş verəcəm. Və yanvar ayın 1-i gəldi, çatdı, məqam çatdı, getdiyim onun evinə. Biz bunun evinə getdiyimizə görə dəfələrlə buna zəng elədiyimizi, telefonu açmadılar. Biz də bunun evinə getdiyimizə görə getdi evinə, biz buna işimizi tələb etdik, yəni bizim verdiyim vəsiqəyə görə, yəni bu önlərin şəkili orada olduğuna görə də biz buna çox inandıq, bu insana. Dedik, belə bir şey olmaz, aldatmaz bizi. Bu adam, biz bundan pulumuzu istədik ki, ya bizim pulumuzu ver, ya bizi işlə təmin elə. Bu da mənim coşdu, boşdu, yəni evimə niyə bu gecə vaxtı gəlmişsiniz, nə qarımsınız, nə eləmsiniz. Üstümüzə tüfək çəkərək, mən də o çəkiliş mənözüm çəkdiyim, xəlvət çəkdiyim, üstümüzə tüfək çəkdiyim, qadın xeynağı, 5 yaşlı çöp 5 yaşlı üstünə tüfək çəkərək, yəni səhvgün yarandı və həmən çəkilişdə diskə köstümüşü hal-hazırda əlimizdə subur kimi saxlayırıq. Xahiş edirəm, möhtərəm prezidentdən, vice prezidentinə, cənab nazirdən, ki bizim bu işimizə baxsın və bizə köməklik etməyimizi xahiş edir ondan. Ki mən bu dələduzum bizim pullarımızı alıb verməkdə köməklik etsin. Xahiş edir bu işə baxasın.